Qurtarıcı Vüsalə Kərimova reanimasiyada olan atası, əməkdar artist Vaqif Kərimov haqqında sərt ifadələr işlədib. İllazın məlumatına görə, sosial media hesabında onu atasına qarşı biganə olmaqda günahlandıran insanlara qarxış edib və keçmişi haqqında hər kəsdən gizlətdiyi etiraflar edib. Kimlər bilir nələr çəkdim, bilmədən yargılamaq sizə çox asandır. Qarşınızda həmişə dik durdum deyə heç qırılmadım mı sandınız? Özümə anladacaq kəlmələrim olmayınca susaram mən. İçdən bir sükutla sadəcə susaram. İllərlə sustum, amma bu dəfə haykırmağa məcbur etdiniz. Ağzı göcəklər sizədir sözüm. Mən 40 il atasız böyüyəndə, ata nədir bilməyəndə, ata nəvazişi görməyəndə, ata çörəyə yeməyəndə heç demədiniz niyə belə? İndi Vaqif Kərimovun xəstələnməyi sizdə hisslər oyadıb, amma deyin biləsiz, o hisslər məndə heç olmadı. Yadımdadır, uşaq vaxtı kimsə xətrimə deyəndə, babam görməsin deyə evimizin arxasındakı baxçada ağacları qucaqlayıb, zülüm-zülüm ağlayardım. Ata deyib qışqırardım. Elə bilirdim, gəlsə heç dərdim olmayacaq. Halbuki babam məni əl üstə saxlayıb. Çünki mən ana babamın evində dünyaya gəlmişəm. Amma içimdə bu yaşıma qədər bir boşluq var. Heç yox dolmayacaq. Siz ata çiyini nədir bilirsiniz, amma mən bilmirəm. Çünki ora heç vaxt başımı qoymadım. Mən ata deyib gözyaşı tökəndə həmin sizin bugün məni çarmıxa çəkdiyiniz insan, cükkürləşdiyi aktrisa yoldaşından dünyaya gələn, məndən 9 ay kiçik olan qızına və arvadının birinci ərindən olan uşaqlarına atalıq edirdi. Mən günahkar idim ki, onun vasitəsilə dünyaya gəlmişəm. Nə haqqınız var məni günahlandırmağa? Nə haqqınız var adını adıma bağlamağa? Mənim oğlum 17 yaşına gəldi, amma Vaqif Kərimovun onun babası olduğunu bilmədi. Sayənizdə artıq biləcək. Oğlum mənə deyəndə ki, ana şəxsiyyət vəsiqəndə atanın adı səhv yazılıb, başını qatdım, cavabdan qaçdım. Çünki deyə bilmədim. Atam məni atdı, atam məni istəmədi. İstənilmədən dünyaya gəldim. Bunu deməyə özümü hazır bilmədim heç vaxt. Oğluma travma verə bilmədim. Amma siz nə etdiniz? Xəbərləriniz reyting versin deyə başqasının həyatını manşet etdiniz. Məni günahlandırdınız. Edin, artıq nə istəsəniz edin. Halbuki Allah bilir nə çəkdiyimi. Allah ürəyimdən su çəksin məni qınayanlara. Allah yaşadığımı yaşatsın məni günahlandıranlara. Allah gözündə kədər qoysun bir ömür boyu məni qınayanların. O zaman məni anlayarsınız. İndi siz cavab verin. Atam gəlib atasızlığımı atasız günlərindən qova bilərmi? Mövzu ilə bağlı heç kim məni narahat etməsin. Qeyd edək ki, İrəvan Dövlət Dram Teatrının aktyoru Vaqif Kərimovun Füsalilənin atası olması ilə bağlı xəbərləri Qafqaz İnfo saytı yayıb.